Əməkdar artist Fərqanə Qasımova ailəsiylə foto paylaşıb. Biqaz xəbər verir ki, xanəndənin Instagramda yerləşdirdiyi şəkildə həyat yoldaşı 3 qızı və oğlu yer alıblar. Fərqanə Qasımova paylaşımına gözəl ailəmi yaradana şükürlər olsun qısa şərhini yazıb. Qeyd edək ki, Fərqanə xalq artisti Alim Qasımovun qızıdır. Onun böyük övladı Fatimənin bir neçə gün əvvəl nişanı olub.